Kanalımıza müraciət edən Yaşar Əliyev qeyd edir ki, o 2007-ci ildə 99 il müddətində olmaqla icarəyə torpaq sahəsi götürüb. Lakin bələdiyyə sədri 2008-ci ildə torpağın 2,8 hektarını başqa bir adama qeyri-qanuni satıb, alan şəxs aldandığını bildikdən sonra torpaqdan imtina edib. Onun sözlərinə görə 2019-cu ildə isə bələdiyyə sədri yenidən torpağı başqa bir adama satmaq istəyib, lakin bunu görən vətəndaş Əmlak Komitəsindən torpağı rəsmiləşdirməyə çalışıb. Bunun üçün bələdiyyə sədrinin rəsmi borcu olmadığı ilə bağlı arayış belə alıb. Deyir ki, 2021-ci ildə bələdiyyə sədri ondan Biləsuvar rayon məhkəməsindən şikayət edib və sözü gedən torpaq sahəsini yenidən satmağa cəhd edir. Təfərrüatlar video reportajda. Biləsuvar rayon Ağalı kənd sakini Əliyev Yaşar Məroğlu. Demək, mən bu torpaqdan istifadə edirəm 2007-ci ildə icarə müqaviləsindən. Uzun müddət 99 illik icarə müqaviləsindən istifadə edirəm. 2018-ci ildə 2007-ci ildə bir dəfə bu torpağın üst-üstə koordinatlarını çəkmək şərti ilə başqa bir nəfərə vermişdilər. Hələ torpaq komitəsi dövründə. Orada məsələlərə aydınlıq gətirildi. Həmən o üst-üstə olan torpaq ləğv edildi. Ondan sonra 2008-ci ildə mənə məlum oldu ki, bu torpağın 2 hektar 80 sotun başqa bir adama satıblar. Bəs mən bələdiyyə müraciət elədim ki, bu nə məsələdir? Dedi ki, araşdıraq. Araşdırdılar, adam da torpağı mənim olduğum bilmirmiş, amma həmən adamdan pul alıblar. Torpağı veriblər, adam torpağıdan imtina elədi. Bunlar getdik bələdiyyədə oturub söhbət eləyəndə, bələdiyyənin sədri, bir də bilmirəm, hansı iş icra eləyir, Əliyev Füzuli Musaxanoğlu. Deyilənə görə bilmirəm, bəzən deyirlər mavinidir, bəzən deyirlər buxalteriya işini aparır, amma hansı nə dərəcədə düzgündür, o mənə məlum deyil. Üçümüz otaqda, bələdiyyə otağında oturduq, orada protokol, akt tərtib elədilər ki, həmən Yusufəli adlı adam torpağı istəmir. Koordinatlar üst-üstə düşdüyünə görə. Və həmən sənədləri də mənə verdilər ki, Əmlak Komitəsinə təqdim edeyim. Mən apardım, həmən Əmlak Komitəsində təqdim olunacaq sənədi. Sürətlərini çıxartmışam, hazırda sürətlərim məndədir. Sonra müəyyən vaxt keçəndən sonra, yəni 2019-cu ildə bunlar təkrar dedilər ki, bəs torpağı başqasına veririk, satırıq, gəl bax. Gəldik nəyəsə, yenə söhbət yerində dayandı, dövlət reyestrindən qeydiyyatdan keçmək istəyirdim, onunla məsləhət görmədilər. Dedilər ki, torpaqda da qalıb onsuz istifadə edirsən. Hə, nəyəsə, bunlarla razılaşdım, söz belə də durdu. 2019-cu ildə eyni zamanda hazırlaşırdım dövlət reyestrindən, xidmətindən sənədləri hazırlatdırım. Bunlar, Əmlak Komitəsi məndən sənəd istədi ki, bəs bələdiyyə sənəd versin ki, həqiqətən vergi borclarını ödəyirsən filan, onunla bağlı bir məlumat. Mən də getdim, həmən məktub verdilər, yenə məktub məndə qaldı. Heç o məktubdan istifadə edə bilmədik, məktub məndə qalmışdı. Sonra 2021-ci ilin təxminən noyabr ayında bu Füzuli dediyim adam yaxınlaşdı ki, bəs o torpaqdan Yusufəli imtina elədi. Amma aldığımız pulu qaytarmalıyıq. Qaytarmasaq bizim başımız bəladadır, bizi prokurora verəcək. Demək, mən bunlarla razılaşmadığım halda, bunlar ondan pulu aldılar və mən gəldim ki, bununla bağlı yuxarı orqanlara aidiyyət üzrə şikayət eləyəcəm, nəticəsi yaxşı olmaz. Onsuz da ki, bu hərrazla, əgər elə olan halda hərrazla, Əmlak Komitəsi gəlsin, ölçsün, görək, həqiqətən burada bəlkə artıq var, heç mən bilmirəm. Bunlar dedi, sən deyəsən, çox danışsan, biraz da çox danışsan, yuxarı orqanlara şikayət eləsən, mən sənin torpağın hamısını alacam, 9 hektardan söhbət gedir. İcarə müqaviləsini ləğv elətdirəcəm. Nə tər ləğv elətdirəcəksən, dedi, onu biz bilirik. Dekabrın 7-sində mən yuxarı orqanlara telegrama ilə, onlayn müraciətlə, nə bilim, poçt vasitəsindən məktublarla müraciət eləməyə başladım. Bu məlumatdan sonra bunlar dekabrın 15-də mənə məktub göndərdilər ki, bəs 2016-cı ildən bu yana icarə haqqını ödəmədi və görə məhkəməyə verib icarə müqaviləsini ləğv eləyəcək.
Dedim ki, axı, mən bugünə qədər hər il pulumu ödəmişəm də. Belə söhbət ola bilməz ki. Dedi, portalda yoxdur. Portalda yoxdur, bəs alırdın, niyə ödəmirdin? Dedi ki, sən mənə pul verməyibsən. Məhkəmədə bunu yoluna qoyarıq. Nəysə, iş gəldi, çıxdı məhkəməyə. Məhkəməyə gələndən sonra həmən sənədləri mən də təqdim elədim. Hansı ki, o 19-cu ilə qədər olan sənədlər var idi. Orada biraz o sənəti mübahisələndirdilər. Bunlar əvvəl dedilər ki, sənəd saxtadır, sənəti güya başqa birinin adına yazılıb. Sonra məhkəmə orada təyin elə təsdiq elədi ki, sübuta yetirə bildi, ekspertizasız sübuta yetirildi ki, sənəti mən hazırlamamışam, sənəti bələdiyə. Bələdiyə sədri də gördü ki, burada sözün üstündə dayanan da cinayət faktı var və razılaşdı ki, bəli, o sənəd düzdür, biz bələdiyə özü tərtib edib bu haqdı, məktubu. Və eyni zamanda orada 16-cı ildən bu yana borc göstərilirdi. O borcla bağlı 16 vəkili orada ifadə verəndə vəkili dedi ki, hə, olsun da nə olar ki, 2019-cu ilə kimi ödəməyibsə, 2019-dan bu yana 2 ili qalır. Əslində 2021-ci ildə poçtla ödənişim də olub mənim. Burada 2 il yenə də borcludur. Yenə əsas var ki, icarə müqaviləsi ləğv olunub. Mart ayının 17-sində, 2022-ci ildə. 17-sində, mart ayının 17-sində müqavilə ləğv olunub. Məhkəmə qərar çıxartdı. Bununla bağlı apellyasiya məhkəməsinə şikayət eləmişəm. Hələ ki, məhkəmə qərarı tam olaraq qüvvəyə minməyib. Amma buna baxmayaraq, mart ayının 20-sindən sonra bu görünən ərazini bunlar Verdiyo Əliyev Rahman gəlib buranı bələdiyyənin razılığından yəqin ki, təbii ki olub. Oranı kanallayıblar, sahə ərazini ayırıblar və buranı yandırıblar. Əslində qanunsuzluqda hər nə olursa olsun torpağın üst qatı yandırıla bilməz. Qanundan kənara çıxıblar. Bu da yəqin ki, bələdiyyənin göstərişi olar. Öz fikrindən, öz ağlından eləməz. Çünki onu eləmək gücü yoxdur ki, gəlsin icazəsiz, nə bilim, qamış yandırsın, sahə yandırsın filan. Mən bu ağlım kəsmir. Buna baxmayaraq, mən məlumat göndərdim, xəbər göndərdim ki, məsələn, icarə müqaviləsi tam qüvvəyə minməyib də, torpaq mənimdir. Bu günləri sənə torpağı verə bilməzlər. Bunlar xəbər göndərmişdim. Bunlar məlumat verdilər mənə ki, bəs bələdiyyə sənət verib. Biz sənətə əsasən iş görürük. Axı sənət veriləndə 2022-ci ilin mart ayında sənət verilirsə, bu öz başına sənət verilməz. Hansı formada sənət veriblər bilmirəm. Hərrat keçirilməyib, filan keçirilməyib. Məhkəmə qərarının hələ qüvvəyə minməsini bir kənara qoysaq, axı hərratsız da torpaq satıla bilməz. Bunlar mart ayının 20-sindən sonra tam arxain oldular ki, məhkəmə qərarı çıxdı, icarə müqaviləsi ləğv olundu və biz torpaqdan istifadə edə bilərik. Verdikləri sənət mənə məlumdur, görməmişəm o sənəti, hansı formada sənət veriblər, amma qanunçuluqla o cür sənət verə bilməzdir. Bələdiyyə kiməsə tapşırırdı ki, su buraxılsın ki, bu şun vura bilməsin. Dəfələrlə bura texnika gətirmişəm, şun traktoru gətirmişəm ki, şun vurum, yeri keyfiyyətli, yararlı hala salım. Amma buna imkan verməyib. Bunu məndən bilmirəm, hansı prinsipi var, aramızda heç bir qərəzginlik yox, şəxsi prinsipimiz yox, filan yox. Amma mənə yenə də qəribə gəlir ki, bu 2007-ci ildən üzübiyana bunu məndən prinsip aparır, torpaqla bağlı. Məqsədini də bilmirəm hazır ki, vəziyyətdə. Ona görə də bu hissələri şümləyib, yəni hazırlaya bilməmişəm, o işlər görülməyib. Keçən il, 2021-ci ilin aprel ayında oradan təxminən 2 hektar sahəni şümləyib iş görmək istədikdən. Bu baxdı ki, o əndən bəri yenə gəlirəm torpağı yararlı vəziyyətə gətirmək üçün həmən məsələləri ortalığa çıxartdı. İndi bununla bağlı müəyyən aidiyyəti üzrə qurumlara da müraciət eləmişəm və sizə də müraciət eləyirəm. Çox xahiş edirəm ki, məsələni işıqlandırsaq, bəlkə də bu bələdiyyənin elədiyi qanunsuz hərəkətlərə son qoyula bilər. Məsələ ilə bağlı Baş Prokurorluğa göndərdiyimiz sorğuya cavab olaraq bildirilib. Stat.
Biləsuvar rayonu Ağalkənd kəndində yaşayan Əliyev Yaşar Məroğlunun Biləsuvar rayonu Ağalkənd Bələdiyyə sədri Ülfət Bağırovun qanunsuz hərəkətləri barədə ərizəsi 29 mart 2022-ci il tarixində Biləsuvar rayon prokurorluğuna daxil olmuşdur. Həmin ərizə ilə bağlı rayon prokurorluğunda olan eyni məzmunlu ərizələr üzrə Azərbaycan Respublikası Ədliyyə Nazirliyi İmişli Regional Ədliyyə İdarəsində araşdırma aparılmış və hər hansı qanunsuzluq aşkar edilməmişdir. Eyni zamanda müəyyən olunmuşdur ki, Bələdiyyə sədri Ülfət Bağırov Əliyev Yaşar Məroğlu tərəfindən icarə haqqının ödənilməməsi ilə bağlı Biləsuvar rayon məhkəməsinə iddia ərizəsi ilə müraciət etmiş, rayon məhkəməsinin 17 mart 2022-ci il tarixli qətnaməsi ilə Ülfət Bağırovun iddiası təmin edilərək mübahisə olunan torpaq sahəsi bələdiyyənin balansına geri qaytarılmışdır. Statın sonu.